Dediler ora mehtap, ne şey mehtap diye ora bakma. Yoksa nedir? Kırın armudun bak, armudun başına iyi de. Selim var. Ne var ağa? Baba ne var armudun başında? Armut. Armudun başında ağa. Armut. Armut var ha. Bura rayonun merkezi. Bancın binası, Göstənin bancın binası, Firuzənin stalovusu. Pazara gedən yol. Yenə avtobus da burada dayanırdı. Avtobuslar burada dayanırdı. Bax bu yolun tifarın dibinə. Geçdiyə də belə gedirdi. Geçdiyə buradan gedirdi. Hədə. Heydər müəllim, sizin ev hansı tərəfdədir? Bizim ev oradan dönürdü mü bu yoldan? Hə, o dörd yoldan sağa. Hə. Bura pazara düşən yol. Dönüb dala qayıdırıq. Gözəl qar yağır. Nur yağır. Nur yağır, nur, həqiqətən nur yağır. O armudu çəkmək istəyirəm. Yəqin ora deyirmişdir, gəl ora. Köylü isteyen olsa armut da var. Gözəl Heydər müəllim, gəldin vətəni gördün mü? Tanınmaz halda. Xeyirli olsun, xeyirli olsun. Əsas odur, torpağımız özümüzdə. Bəli, ayağımız torpağımıza dəyir. Əsas o torpağı. Valla heç şey yox. Burada korona, heç nə ola bilməz. Rahat qurdun bir yeri olsa adam öpər. Qarın əynində əri yeri. Nəsən məktəbi? Hə? O məktəbinə... Hə, Firuzənin stalovası buydu, bax bu. İki bir evi, yanına gəlmək. Bu yadımda deyil, şundan çıxı. O yuxarıki bankın binasıdır. O bankın binasıdır. Hə, o bankın binasıdır. Onu çəkin, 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 çəkin lazımdır. Baba, maşını söndürdün. Söndürün? Hə. Qanapın malı. Döndürün. Tamam. Döndürün. Yox, hələ dönmü, qədərək. Bu nədirsə, bunu təzə tikiflər. Üstün zadında söküb, füzdən rəqlara artırma eləyiblər. Bu füzdənin stalı olsun. Bu füzdənin stalı olsun. Buradan da şeye, gün idarəfə yol gedilmir mi? Aynısı oldu. Biz tərəfə gedən yolda, bizə gedən yolda oynayın. Salam mülüm. Salam mülüm. Rübal, bu biz tərəfə gedən yol bu yoluydu. Hə, buradan siz. Hərəm əhləsinə gedən yol. Bekarın tərəf. Şərəslər dağıdıqlar da, bütün dağmadı yara yeyiklər. Dağıdıqlar yoxu, şuman yeyiklər. İsrahim tanımı olmur. Burada bancın qabağı. Burada putqa vardı, yanladım. Su putqası. Orada Eyvazın su putqası var idi buralarda. Hə, buradaydı. Hə. Burada yolun qırağında. Bu tərəf Unvermaq. Unvermaq pləkəndir. Mədəniyyət evi, heç nə qalmış. Unvermaq pləkəndir, hə? Ancaq pləkəni qalıb, hə. Bu yol aşana deyirdiniz da bu yol gedir. Hə, bu yol aşının biz tərəfə gedən yoldur. Ora qoyun bazarı idi. Baxın, görsənən yer qoyun bazarı idi. Yadıma gəlmir. Bu tərəf rəhmətli Sücayət Bayqilin evləri idi. Hə, Allah rəhmət eləsin, hə.